İndi sizə söhbət açacağımız kəndin sakinləri şəfa tapmaq üçün xəstəxanaya gedəndə sağalmaq əvəzinə yeni xəstəliklər tapmaq təhlükəsi ilə üzləşir. Səbəb isə çox sadədir. Xəstəxana elə bərbad vəziyyətdədir ki, antisanitariyadan orada nəinki sağalmaq, əksinə yeni xəstəlik tapmaq olar. Söhbət Astaranın Təngərüd kənd xəstəxanasından gedir. Niyə xəstəxananın bu durumuna göz yumulur? Nə vaxt xəstəxana nəhayət tibb ocağı standartlarına uyğun gələcək? Əməkdaşlarımız bu suallara cavab axtarıb baxaq. Uçuq sökük, döşəmə, çatlamış divarlar. Söhbət Astaranın Təngərüd kəndində yerləşən xəstəxana binasından gedir. İki mərtəbəli binanın ikinci mərtəbəsi o qədər bərbat vəziyyətdədir ki, artıq burada nə xəstə qəbul etmək olur, nə də işləmək. Təkcə Təngərüd sakinlərinə yox, yaxınlıqdakı bir neçə kənd sakinlərinə də xidmət edən bu xəstəxana niyə unudulub? Pullar zaydı, pəncərələr tökülüb, palatalarda olub, indi zaydı hamısı. Aşağıda işləyir, timmərdi, qəzək, burada var diş həkimi, ürək həkimi. O can həkimi, uşaq həkimi. 1983-cü ildə kənddə tikilən bina əvvəlcə Şəfəq Sapxozuna aid olub. 1989-cu ildən isə xəstəxana kimi fəaliyyət göstərib. İndiyədək bir neçə dəfə adı dəyişən xəstəxana 2010-cu ildən Sağlamlıq Tibb Mərkəzi adı altında fəaliyyətini davam etdirir. Sakinlər deyir ki, bina tikildiyi vaxtdan bugünə qədər təmir olunmayıb. Artıq antisanitariya yuvasına çevrilən binanın təmiri bir tərəfə, heç xəstəyə ilk tibbi yardım göstərmək üçün müasir avadanlıq və tibbi ləvazimat da yoxdur. Gedirik həkimin yanına müalicə ilə, o ummamit bizə yardımı olmur, resept yazır. Yardım eləmir. O düşəndə doktor özündən deyir ki, bu xəstəyə ölür də buradan. Özündən bizə dava darma yardım eləyir. Keçən il fevralın 4-də ora uçulub, ona baxan yoxdur. Düz doktorun otağına damır ora. Necədir burada vəziyyət? Burada vəziyyət yaxşı olmağına həkim cəhətindən yaxşıdır. Yaxşı savadlı həkimlərimiz var. Bursu şərait budur, yəni yaxşı şəraitimiz yoxdur. Xəstəxana təmir olsa daha yaxşı olacaq. Yəni yaxşı müasir abadanlıqlar gəlsə bura daha yaxşı olacaq. Məsələ ilə əlaqədar tibbi ərazi bölmələrini idarə etmə birliyinə müraciət etdik. Qurumun mətbuat katibi Zamirə Adilova bildirdi ki, hazırda ölkə üzrə vahid səhiyyə modelinin yaradılması, eyni zamanda infrastrukturun təkmilləşməsi və kadrların həmin infrastruktura uyğun olaraq optimallaşması prosesi həyata keçirilir. Prosesdə tibb müəssisələrinin yenidən qurulması və təmiri də nəzərdə tutulub. Qeyd etdiyiniz kənd məntəqəsinin fəaliyyətindən də xəbərdarıq və orada hazırda tibbi xidməti təmin etmək üçün tibbi və qeyri-tibbi personal tam ştatda fəaliyyətdədir. Sadəcə bina yararsız vəziyyətdədir, yəni qismən yararlıdır tibbi xidmətin təşkili üçün və bununla bağlı layihə həyata keçirilib və həmin tibb məntəqəsi də bu layihəyə daxil edilib. Zamirə Adilova dedi ki, layihənin həyata keçirilməsinə artıq başlanıb. Qənaətbəxş vəziyyətdə olmayan tibb məntəqələri ilə bağlı çatışmazlıqların mərhələli şəkildə həyata keçirilməsi nəzərdə tutulub. Növbə tezliklə Təngərüd kənd xəstəxanasına çatacaq. Səadət Ayazqızı, Zaur İsmayılov, Pərvin Muradzadə, ATV Xəbər.